Mənə inanmırsa, Allaha and olsun, bax deyim də sağa, bağlı sağda. Kivi. Görürsən, saat 2-dir paşdışdı. Mən Rusya dedim, qəşətdə də paşdışdı. İşləyirəm, əmə. 21-i yanvar, işləyirəm mən. Nə işləyirəm, görürsən. Allaha and olsun, iş başında. Bax, mənim ərzələrim də öyle, baba bu mənimkidir, o gör. Bax, görürsən. Dövlət Qaçqınlar Komitəsində nəzarətə götürdü. Bax, bu bilirsən nə ərzəsidir. Bax, görsən, bax. Müraciət ərzəsi. Bax, gör kimə? Füzuli rayonu seçki dairəsində deputatlığa namizəd Hacıyev Bayram Nazimoğlu tərəfindən. Füzuli rayonunda bax, baş verənlərlə bağlıdır. Ey, bax, görsən. Bax, görsən, fikir ver, bax. Bax, fikir ver, görsən. Hər yerə vermişəm, bunu Qaçqınlar Komitəsindən elə bunun cavabı gəlməyib. Təsəvvür elə. Sonra, bax, qardaş, deyəcək ki, nağar sən, sən dedi, boş. Bax, cəmatımızın ədəsi, bax, görsək. Qardaş, verib də bunların cavabı ilə yox. Bunlar da gəlb, qardaş, nağar qarabağlarımızdan, Azərbaycanlılarımız. Kimi, namısı verib mənə, bunlar məşğul olan görüm, niyə cavab verilməyib bunlara. 3 ildir, 4 ildir, bax, görsək. Sonra, bax, bu mənim imtihanım. Geçmişəm, sağ olsunlar, var olsun. Bu da bağlı cavab, bəzi məktublar, ancaq bir dənə istəyir, mənim üçün dəyərim, dənə məktub göstərəcəm sənə, bax, bir dənə bax, sən, bax, son sunu görsən, mənim işləyirəm, iş başındayım, bax. Bax, məktublardır, bax, baş prokurorluqdan gəlir, bax, görsən, burada yarı qeydiyyətdir, bax, burada bir dənə, bax, gör, dövlətimiz, maşallah olsun, dövlət qurumu, maşallah olsun, maşallah, bir dənə bax, bax, kağıza bax, bir dənə bax. Fikir versin, məhdub, gör nə adama ləzzət edir, bax, qardaş, fikir versin, fikir versin, bir dənə, bunu səsə bax, qardaş, bizim müraciətimizə, mənim müraciətlərimə gör nə deyirlər, dövlət sərfiyyəsi xidmətinə, bizim, bax, Azərbaycan dövləti, bax, baş prokurorluğa mərkəz seçki komissiyasına, fikir versin, gör nə gözlənmək, insan qürurlanır, bax. İndi sən məhdubun, gör, baba, məhdubun dənə, bax, qardaş, Allah var eləsin, Allah dövlətimi qorusun, Allah oradakı insanları, dəyərli insanları qorusun. Məhdubun da kodu, bax, görsən, məhdubun da kodu. İndi sən mənə Qaçqınlar Komitəsinin məhdubun kodunu görsən mənə. Orada məhdubun bir vətəndaşın verdiyi müraciətin ərzəni görsən. Bax, mən müraciət eləmişəm, iştimaq verikim, dövlətimə xidmət edirəm, maşallah olsun. Hələ burada, İqtisadiyyat Nazirliyinin aparatından da var, ha məktub, elə-belə deyil. Bax, bu görüm var da mı? Bunlar elə-belə söhbətlər deyil. Bax, dövlət komitəsi, bax. Rövşən Məmmədov, Təşkilat Nəzarət Analitik Şöbəsinin müdürüydü. Keçmişin diş dəmir. Ha, qardaş, gör burada bunu bir dənə oxu olun. Bunlar deyil ki, siz bizi şərləyirsiniz. Mən gör nə yazmışam, nə yazmışam, bunlar mənə nə cavab deyil. Bax, bu ərzəni götürün, oxuyun, görün mən orada ərzədə nə yazmışam. Bu da cavab. Bu da bunu belədir, kere kopya. Bu da bizim dövlətimiz, Azərbaycan. Bax də bir dənə qardaşım, sən canım bax də, qurban olum sizə. Fikir verin, bax, fikir ver bunu, fikir ver bunu. Kimə yolluyum? Otaq 303-də, bax, fikir verin. Ünvan, Binəqədir rayonu, Azərbaycan Dillər Universitetində yataqxana. Yəni, qaçqınsan, nənə, sən kimsən ki? Dövlətimiz gönə deyirik. Eyni şeydir, bax, yataqxanada məskunlaşan bu nöqtəni nöqtə Hacıyevə. Bu da mənim cavabım, bu da məktubun fikir verin, kodum. Burada görünədir, Bayram, Hacıyev Bayram Nazimoğlu'ndan. Orada görünə qısa demişdi, vətəndaş, özlə, vətəndaş. Bəli, vətəndaşam, acaq məcburi köçkünəm, yəmə? Burada mən bunun içində, bura mənim dədə yurdumdur, dədə, dədə evimdir. Dövlətim, komitə bizim dədəvimizdir. Bax də bir dənə sən bu. Bax, bunu deyirəm, mən. Bunların hamısını oxuyacam, sabahlar. Hamısını oxuyacam, eşidəsiniz. Yaşasın Azərbaycan dövləti, maşallah olsun.